Bakıda Prius ağır qəza törədib və sürücü avtomobildə sıxılaraq qalıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, Nazirliyin 112 qaynar telefon xəttinə paytaxtın Suraxanı rayonu Zıx şosesində yol nəqliyyat hadisəsinin baş verməsi ilə bağlı və vətəndaşın avtomobildə sıxılı vəziyyətdə qalması barədə məlumat daxil olub. Hadisə yerinə Nazirliyin əməkdaşları cəlb edilib və sürücü xüsusi avadanlıqların köməyi ilə avtomobildən çıxarılaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Thank you.